Fevralın 13-də Ali Məhkəmədə Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin həbsdə olan fəalı Fuad Əhmədlinin kassasiya şikayətinə baxılıb. Şikayət Fuad Əhmədlinin 4 illik cəzasının 2 il 6 ayının çəkilməsi ilə əlaqədar onun məntiqə tipli müəssisəyə köçürülməsi ilə bağlı olub. Hakim Əli Seyfəlinin sədirliyi ilə keçirilən məhkəmədə Əhmədlinin vəkili Elçin Sadıqov bildirib ki, aşağı instansiya məhkəmələri işin hallarını tam araşdırmayıb. Fuad Əhmədlinin cəzasının qalan hissəsinin məntəqə tipli müəssisədə çəkilməsi barədə ərizənin tam əsaslı olduğunu deyən vəkilin sözlərinə görə, Suraxanı rayon məhkəməsində hakim heç ərizəni araşdırmadan onu rədd edib. Bakı Apellyasiya Məhkəməsi də həmin qərarı qüvvədə saxlayıb. Vəkil kassasiya şikayətinin təmin olunmasını xahiş edib. Prokuror isə bildirib ki, şikayət əsassızdır, çünki Fuad Əhmədlinin saxlanıldığı 16 saylı cəza çəkmə müəssisəsi onun haqqında mənfi rəy verib. Bu da o deməkdir ki, Fuad Əhmədli islah olunmayıb. Hakimlər də müşavirədən sonra şikayətin təmin olmadığını açıqlayıblar. Görünür, hakim Yeni Azərbaycan Partiyası internetə nəzarətin sərtləşdirilməsi ilə bağlı yeni kampaniyaya başlayır. Bu günlərdə Yeni Azərbaycan Partiyası təmsilçisi, Parlamentin Sosial Siyasət Komitəsinin sədr müavini Musa Quliyev, xaricdən gələn təhlükəsizlik hədələri və təhqirlərlə əlaqədar sosial şəbəkələrin bağlanmasına çağırıb. O, milli sosial şəbəkələrin yaradılmasını təklif edib. Bugün Başnazirin müavini və hakim Yeni Azərbaycan Partiyasının sədri Əli Əhmədov sosial şəbəkələrdə özünü qanunla müdafiə etməyin mümkün olmamasından şikayətlənib. İstənilən adamı istənilən formada təhqir etmək, mənəvi terora məruz qoymaq çox asandır, lakin bundan özünü müdafiə mexanizmi yoxdur. Bu problem cəmiyyətdə bir gərginlik yaradır. Bu problem tək Azərbaycanda deyil, digər dövlətlərdə də mövcuddur, ancaq Azərbaycanda bu hal eybəcər formadadır, deyə Əli Əhmədov bildirib. Amerikanın demokrat və respublikaçı senatorları Rusiyaya qarşı yeni sanksiyalar barədə qanun layihəsini gündəliyə daxil ediblər. RIA Novosti istinadla xəbər verir ki, bu barədə senator Bob Menendezin çərşənbə günü yayılan bəyanatında deyilir. Hər tərəfli qanunvericiliyi Rusiyanın xarici ölkələrdə gedən demokratik proseslərə müdaxiləsinə, Suriyaya göstərdiyi zərərli təsirlərə və Ukraynaya qarşı təcavüzünə, o cümlədən Kerç boğazındakı insidentə cavab olaraq Rusiya Federasiyasına iqtisadi, siyasi və diplomatik təzyiqi artırmağa yönəlib deyə bəyanatda bildirilir. Daha əvvəl Amerika Birləşmiş Ştatları Rusiyaya qarşı əvvəlki sanksiyaların ləğv edilməsi üçün şərtlərini açıqlayıb.